أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تعسر سهل علينا يا رب العالمين قال إمامنا الجواد عليه السلام لا تكن وليا لله في العلانية وعدوا له في السر. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscid əhlinə, bizi izləyən, səsimizi eşidən hər kəsə. Bildiyiniz kimi, bugün cümə günüdür. Cümə həftə günləri içərisində ən xeyirli, ən ruzili, ən bərəkətli bir gündür. Və Quran və hədislərə istinad etdikdə sonuncu xilaskarımızın gəliş günüdür. O hüccətimiz, o imamımız ki, gəlişi ilə dünyadakı haqsızlığı aradan apararaq, haqqı, ədalətsizliyi aradan apararaq, ədaləti, zülmü, sitəmi, nifaqısa aradan apararaq, sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah bu günü cümlə bəşəriyyətə və bizlərə, bütün müsəlmanlara mübarək qərar versin. Və Allahdan diləyək, Allah o günü görməyi hər birimizə nəsib eləsin. Əgər ömrümüz vəfa qılmazsa, ömrümüz çatmazsa, o günədək yaşadığımız sürə müddətdə üzərimizə düşən vəzifələri tam, dürüst, yerinə yetirən bəndələrdən olaq inşallah. Bir də bildiyimiz kimi bilən əzizlər bilir, bugün Zilqədə ayının sonuncu günüdür, 29-cu günüdür. İmamət aləminin parlaq simalarından olan 9-cu imamımız İmam Cavad, İmam Muhammed Təqi, Cavad ləqəbidir, adı Muhammeddir. İmam Muhammed Təqi əleyhissalamın şəhadət günüdür. Mən bu qəmli, qüssəli, hüzunlu, əndotlu gün münasibəti ilə başda zəmanə imamımız olmaqla sizlərə, bütün əhl-i beyt sevərlərə başsağlığı diləyirəm. Uca Rəbbimizdən dünyada onların ziyarətini, ülvada şəfaətin bizlərə nəsib olmasını istəyirəm. Bəli, əziz və möhtərəm müsəlmanlar, bugün 9-cu imamımızın şəhadət günü olduğundan elə o həzrətin həyatına qısaca baxış edib və sonda onun qısa bir neçə dəyərli kəlamı ətrafında elə sözümüzü bitirərik. Əgər baxsaq İmam əleyhissalamların hər birinin həyatına, hər biri bizim üçün örnəkdir. Hər biri bizim üçün sözün həqiqi mənasında insanlığımız üçün bir nümunədir. Xoş olsun o şəxslərin halına, o kəslərin halına ki, bu yaşadığı qısa bir vaxtda, qısa ona görə deyirəm ki, doğrudan da qısadır. Vaxtın necə sürətlə gəlib keçdiyinin insan yaşad olduqca fərqinə varır. Baxırsan, il bəzən bir ay kimi, bir ay bir həftə kimi, bir həftə bir gün kimi, bəzən bir gündə bir saat kimi insan üçün sürətlə gedir. Ona görə bu qısa ömürdə əgər Quran və əhl-i beytə olan bağlılığı insan sona qədər, son anına, nəfəsinə qədər davam etdirib, çatdırıb elə o cür yaşamış olsa ömrünü, həyatını, onun üçün faydalı ömür olar, bərəkətli, mənalı ömür olar. İmam Muhammed Təqi əleyhissalam qısaca həyat tərzinə, tarixinə nəzər yetirsək, adı Peyğəmbərin adı ilə eynidir, Muhammed. Künyəsi Əbu Cəfər və yaxud da Əbu Cəfər Üssani, ikinci Əbu Cəfər deyərmişlər. Ləqəb künyə ərəblər arasında atanı övladın adı ilə çağırmağa deyirlər. Məsələn, İmam Əli əleyhissalama Əbul Həsən deyirlər, Həsənin atası, Əbəl Həsən, məsələn, Həsənin atası ki deyilir. Deməli, böyük oğlum, bəzən olub ki, Allah övladı olmayanlara gözəl pay versin. Oğul qız fərq eləməz.
Allahın verdiyidir. Yəni, oğul da Allahın nemətidir, qız da Allahın nemətidir. Əgər həm oğlun, həm quzun hər ikisi varsa, o da nemətdir. Düzdür, övladı olmayan biraz qəmgin olur, qüssəli olur, həyat biraz onun üçün solğun, maraqsız. Çünki bir yaşdan sonra görürsən elə övlada başın qaçır. O baba arzusunda olanları Allah tezdiysən o baba tacı ilə taclandırsın. Görürsən, övlad olandan sonra mən də böylərdən, babalardan eşitmişəm, deyir, nəvə övladı da bəzən yaddan çıxartdırır. Sanki elə bil Allah o yaşda onların da sevgi, məhəbbətin nəviyə verərək sənin o qalan ömrü daha mənalı, daha gözəl keçirmək. Bunlar hamısı Allahdan olan bir şeydir. Bəzən görürsən ki, birinin övladı, oğul övladı olmur, onu elə qızının adıyla, məsələn, Əbu Zeynəb, məsələn, Əbu Fatimə, Fatimənin atası, Zeynəbin atası. Bir sözlə, ad, künyə, yəni atanı, böyük övladın adıyla, oğul, qız, fərq etməz çağırmaları. Ləqəb isə zamanla insanlar arasında yaşayır və davranış qaydalarına görə insanlar tərəfindən ona verilən ad mı deyim, təxəllüs mü deyim. İmam Muhammed adı Muhammed, ləqəbi bir neçə ləqəblə. Məsələn, Cavadul Əyimmə məşhurdur. İmamların ən səxavətlisi, Cavad səxavətliyə deyərlər. Cumi. Təqi İmam Muhammed Təqi. Görürsən, bu iki ləqəb ən çox 9-cu imamımızda insanlar arasından səslənən və qəbul olunandır. Təqi, Cavad, Təqi, Təqvalı. Muxtar da var, Mürtəza da, Qani, Alim və digər ləqəblərdir. Biz ikisinin üzərində daha çox, yəni Cavad və Təqi ləqəbləri. Atası bildiyimiz kimi 8-ci imamımızdır. İmam Musa ibn-i Cafer, İmam Əliyyə, Rıza, Əli idi, amma Rıza onun nə idi? İmam Musa Rıza ki, belə deyirik. Yəni, 8-ci imamımız İmam Rıza, Əli ki adıdır. İmam Rıza əleyhissalam atası. Anası Səbikədir, amma İmam Rıza əleyhissalam ona Xeyzaran deyərmiş. Bəzən görürsən, sənətdə birinin adı ayrı olur, amma cəmaat arasında başqacır. Yəni, əsl adı Səbikə olsa da belə, amma İmam Rıza əleyhissalam öz xanımı Xeyzaran deyərək bu adla səsləyərmiş. Bir sözlə İmam Muhammed Təqi əleyhissalamın həyatına ki, qısaca biz baxdıq, özü hicrətin 195-ci ili, deməli, Rəcəb ayında Mədini Münəvvərədə, Peyğəmbərimizin şəhərində dünyaya göz açıb və vəfat tarixi isə hicrətin, deməli, 220-ci ili Zilqədə ayının axırında, axırıncı gün 29 da ola bilər, 30 da ola bilər. Yəni, artıq axırıncı gün hesab olduğundan elə bugün İmam Cavad, İmam Muhammed Təqi əleyhissalamın vəfat tarixidir. Deməli, 195-də dünyaya gəlib, 220-də Mötəsim Əbbasinin lənətullahi əleyhin, yəni göstərişi ilə, sifarişi ilə zəhərlənib. 25 yaşında İmam Muhammed Təqi əleyhissalam şəhadət zirvəsinə. İmamlar içərisində ən cavan, ən erkən, yəni bizim baxışımızla dünyasını dəyişən, şəhadət məqamına yüksələn, ucalan İmam Muhammed Təqi əleyhissalam olur. İmam Muhammed Təqi əleyhissalam kiçik yaşlarından belə imamət parlaq siması idi. Bildiyimiz kimi İmam Rıza əleyhissalamın övladı gec olub. Hətta yaşı 40-ı keçmişdi, tarixdə yazırlar. İmamın övladı yox idi və ümmət arasında
peyğəmbər ardıcılları arasında fikir çaşqınlığı, nicarançılığı, ayrılığı düşmüşdü ki, bəs bundan sonra imam kim olacaq? Hətta tarixdə yazırlar, deməli, İmam Cavad əleyhissalam hələ az yaşlı, təqribən 3 yaşı olardı, olmazdı. Bu danışdığım hadisəni mərhum Şeyx Müfid əleyhirrəhmə İrşad kitabında qeyd edib Səffan İbni Yəhya adından, Yəhyanın oğlu Səffandan. Deyir, bir gün biz İmam Rıza əleyhissalamın ətrafındaydıq, onun yanında əyləşmişdik. İnsanlar gəldilər, sual verdilər, cavab aldılar və İmam Cavad əleyhissalam da az yaşlı uşaq idi. Deyir, orada İmam Rıza əleyhissalamdan soruşdular ki, Allah eləməsin, bizim dildə də belə bir hadisə baş versə, sən dünyanı dəyişsən, bizim imamımız kim olacaq? Səndən sonra biz öz şəri hökmlərimizi, qarşımıza çıxan o çətinlikdə olanda kimə müraciət edəcəyik? İmam Rıza əleyhissalam öz oğlu İmam Məhəmməd Təqi əleyhissalam ki, onun yanında əyləşmişdi, işarə elədi ona, deyir, bu Yəhya ibn Səffan ibn Yəhya deyir ki, dedim, cüiltü fidakə, hazə ibn Səlasinin, sənə qurban olun, bunun ki, hələ 3 yaşı olmayıb, yəni 3 yaşın içindədir, bu bizim imamımız olacaq, təəccüblə. Deyir, soruşdum, cüiltü fidakə, sənə qurban olun. Hazə ibn Səlasi sininə, bu ki, hələ 3 yaşa çatmayıb, 3 yaşını tamam eləmiyib. Deyir, İmam Cavad əleyhissalam bu yaşda, amma Həzrət onlara Quran-ı Kərimdən Məryəm surəsinin 28-dən 35-ə qədər olan ayəsini tilavət elədi. Bilirsiniz, Həzrəti Məryəm salamullah əleyha, Həzrəti İsa, Allahın salava salamı olsun ona, ruhumuz ona fəda, hamilə qaldıqdan sonra insanlar arasında ona qarşı bədbin fikirlər yarandı. Yəni ki, üzr istəyirəm bizi izləyən izləyicilərimizdən və böyüklərimizdən belə bir fikirlər yarandı ki, bu başqa bir yolla övlada sahiblənib, yiyələnib, müəyyən ittihamlar və orada Həzrəti Məryəm salamullah əleyha peyğəmbər olmasa da, amma Cənab-ı Cəbrail Allah ona endirdi ki, sən danışmayacaqsan, sənə edilən ittihamlara sən cavab verməyəcəksən, ittiham edərkən bətnindəki bu körpüyə işarət et, o danışacaq. Yəni, Allahın qüdrətinə baxın, yəni hikmətinə baxın, yəni biz bəzən deyə bilərik ki, ana bətnində də uşaq danışa bilər, bu nə söz, bu nə danışır. Olar ki, dedi, bu ki uşaqdır, hələ 3 yaşı olmayıb, biz buna mı səndən sonra üz tutacaq, məsələlərimizi soruşacaq? İmam bu ayət-i şərifəni oxudu. Ya uxta Harun, ma kanə əbu kimrə əsuin və ma kanə ummu ki bəqiyyən. Cəmaat belə ittiham elədilər ki, ey Harunun bacısı, sənin aton pis kişi olmayıb, sənin anon pis yollara düşməyib. Yəni, mən tərcüməsini qeyd edirəm. Fəəşarət ileyhi. Deyir, bunlar xanım Məryəm salamullah əleyhanı belə ittihamlarla eləyəndə fəəşarət ileyhi. Xanım bətnində olana işarət etdi. Qalı keyfə nükəllim mən kanə fil mahtı səbiyyə. Dedilər, biz bu körpə uşaqla danışacaq. Bizimlə bu necə danışa bilər? Deyir, onlar eşitdilər. Qalə inni Abdullah ətaniyəl kitab və cəaləni nəbiyyə. Deyir, hələ o körpəyikən, o beşikdə, məsələn, hətta dünyaya gələndən sonra da bu ittihamlar olanda, hətta beşiyində olarkən və onların eşidə biləcək səslə Həzrət İsa aleyhissalam bu sözləri dedi. Dedi, inni Abdullah, mən Allahın quluyam, Allahın bəndəsiyəm, ataniyəl kitab, mənə kitab gəlir, nazil olur və cəaləni nəbiyyə, məni Allah sizə peyğəmbər qərar verib. Yəni, hətta o beşikdəykən,
Yəni ana bətnində də danışdığı bu ayət-i şərifədə hətta beşikdə körpü olarkən belə Həzrəti Məryəm sallallahu əleyhəyə bu atılan böhtanı o beşikdə ikən müdafiə elədi, onların şək və şübhələrini aradan apardı. İmam əleyhissalam bu ayət-i şərifəni oxumaqda bilirsinizmi məqsəd nə idi? Yəni Həzrəti İsa əleyhissalam beşikdə ikən, körpə ikən, ana bətnində ikən əgər insanların suallarına cavab verirsə, onu cavablandırırsa, bu 3 yaşlı onun imkana, o iqtidara, o ecaza malikdir. Bir sözlə İmam Rıza əleyhissalam dünyasını dəyişəndə İmam Məhəmməd Təqi əleyhissalamın tarix yazdığına görə 7 yaşı var idi. Allah heç bir oğul qız fərq eləməz, uşağı atasız, anasız eləməsin. İnsan həqiqətən də bu belədir. Müəyyən yaşa qədər, həyatda əyaq tutub formalaşana qədər atanı, ananı özünə dayaq bilir. Arxa bilir, elə ata-ana övlada da arxa dayaq olmalıdır. Mən bəzi dostlarım var, indi yaşı 40 da olsa, 40-ı keçsə də öz həmyaşıdlarımı deyirəm, o uşaqkən atasını itirənlər və yaxud da xüsusilə xanımlar, məsələn, uşaqkən anasını itiribsə, neçə yaşından asılı olmayaraq o atasızlıq duyğunu hələ də yaşayır. Məsələn, bir az çətinə düşəndə deyir, atam olsaydı mən belə olmazdım. Məsələn, xanımlardır, bir az çətinliyə düşən kimi deyir, anam olsaydı mən belə olmazdım. Baxırsan, 40 yaşı var, 50 yaşı var, amma hələ də ata, ana bu qayğısı. O nöqtəyi nəzərdən doğrudan da ata, ana nemətdir. Kimin atası, anası sağdır, yanındadır, əlindən öp, ayağından öp. Hər səhər işə gedəndə qov bir dua eləsin səni. Qaydanda da yenə bir bağrıya bas. Əgər dünyasını dəyişibsə hər səhər yadıva düşəndə, evdən çıxanda bir ruhuna dua oxu, salavat çək, Fatihə zikr elə. Çünki övlad ata-ana dünyasını dəyişəndən sonra da ağ valideyn ola bilər. Əgər atanı, ananı dünyasını dəyişəndən sonra onun qəbrini ziyarət etməzsə, onun ruhuna dualar, salavatlar, quranlar oxuyub bağışlamazsa, hədiyə etməzsə, ata-ana dünyasını dəyişəndən sonra övlad bu halında atıya, anıya ağ valideyn olar. Ona görə ata-ana bir nemətdir. Çalışaq olar sağ ikən onları dəyərləndirək, qiymətləndirək. İmam Rıza əleyhissalam da dünyasını dəyişəndə İmam Məhəmməd Təqi əleyhissalamın tarix yazdığına görə 7 yaşı var idi. Deməli, bu məmun əleyhillənə vəl əza İmam Rıza əleyhissalamı şəhadətə yetirəndə o Bağdat, Tuz şəhəri, o hadisələr bilirsiniz, gəlir Mədiniyə. Mədiniyə gəlməkdə məqsəd biraz insanların ona qarşı fikirlərini yayındırmaqdan ötürü və biraz gəlib imamın Mədinədə ailəsinə daha yaxın münasibət, Peyğəmbər övladlarına yaxın münasibət, fikir yayındırmaq üçün. Deyir, başının dəstəsi ilə Mədiniyə gəldikdə, Mədinə küçəsində hələ İmam Məhəmməd Təqi əleyhissalamı hələ tanımır. Uşaqdır, 7 yaşında. Mərhum Şeyx Müqəddəsi Ərdəbili də Əqaidül İslam, İslamın əqidə əsasları var. Orada bu dediyimi və mərhum Şeyx Əbbasi Qumminin Müntəhəl Amal əsəri var. Bu danışdığım hadisə orada da qeyd olunub. Deməli, məmun əleyhillənə vəl əza başının dəstəsi ilə Mədiniyə gəlir. Mədinənin bir küçəsindən keçərkən orada bir dəstə az yaşlı uşaqları görür. Bu az Bəni Haşimdən olan bu az yaşlı uşaqlar bu xəlifəni, bunun başının dəstəsini görür
və olduğu yerləri tərk edirlər, qaçırlar. İstəyirəm bu hadisə ilə imamın necə fəsahətli və bəlağətli olması bir neçə dəqiqə bunu danışım və sonra elə imamın bir neçə qısa kəlamı ilə sözümü bitirəcəm. İmam əleyhissalamsa 7 yaşından asılı olmayaraq olduğu yerdə qalır, hərəkət eləmir. Bu hadisə kənardan məmunun diqqətini cəlb eləyir. Yəni, əgər hamısı orada qalsaydı, o qədər diqqət cəlb eləməzdi. Əgər hamısı geçsəydi, yenə diqqət o qədər cəlb eləməzdi. Amma bir dəstə az yaşlılar bunları görəndə qaçır, kənarlaşır, amma biri isə yerində qalır. Məmun yaxınlaşır, deyir ki, bəs sən niyə öz həmyaşlıların kimi, taytuşların kimi məni gördükdə, bizi gördükdə qaçmadın? İmam əleyhissalam deyir, mən sənin sualına cavab verəcəm, amma cavabımdan öncə sənə sual verəcəm. Sualıma cavab versin, mən niyə qaçmadım, yerimdə dayandım, yerimi tərk eləmədim, cavab verəcəm. Bu qalır belə, indi təsəvvür elə, indiki dillə ölkə başçısı ilə 7 yaşında uşağım belə deyik də, indi o imamdır bu ifadəmə görə başa düşməyimiz üçün. Dialoqu, danışığı, ətraf hamısı dayanıb, bu deyil, mən razı. Əslində, imamın doğrudan da çox tutarlı, məntiqli xəlifiyə, məmun əleyhilləniyə vəl əzaba ünvanladığı sual və cavabı var. Birincisi deyir ki, Allah mənə ağıl verib. Sənə də mi verib? Bu ağır sözlü də əslində. Amma razılaşıblar ki, yəni sual verəcəm sualıma cavab, mən də niyə kənarlaşmıram sualıma cavab olacaq? Deyir, bəli. Deyir ki, xəlifə sağ olsun, Allah mənə bu verdiyi əqillə baxdım, gördüm ki, mənim burada dayanmağım nə sənə, nə sənin qoşunuğa, əskərlərə gəlib bu yerdən keçməyə bir maniçilik eləməyəcək. Əgər bir maniçiliyim yoxsa, mən olduğum yeri tərk eləməliyəm, yoxsa yox, deyir, yox. Deyir, onda elə mən dayanmışam da dayandığım yerdə. Və mənə niyə deyirsən, öz taçışların kimi niyə qaçmadın? Birinci cavabım budur ki, Allahımın mənə verdiyi əqillə baxıb görürəm ki, mənim sənə bir maniçiliyim yoxdursa, mən yerimi tərk etmirəm. İki, deyir ki, adətən bizim aramızda da Allah bizi o duruma salmasın, belə insanlar var, belə insanlar var, bugünü sabaha calayır. Bugün, sabah, məsələn, bu iş barəsində də ola bilir. Xüsusilə də bu son zamanlarda elə qarşılaşdığım borc alanda. Yəni ki, borc vermirsən, bir cür pis olursan. Verirsən, ondan betər pis olursan. Yəni, bu, gəldik, onu bunu deyim. Yəni ki, mövzu budur, ha? Amma imamın bu sözü ilə bu günümüzün həqiqəti var deyə deyirəm. Bəzən, məsələn, Allah heç kimi fəqirliklə, yoxsulluqla imtihana sınağa çəkməsin. Borc alır anında, məqamında ki, sən onu ona verirsən. Tutaq ki, məsələn, biri qaytarmalıdır. Sən ayın biri yox, bir 5 gündə gözləyirsən, bir utana-utana bir salam yazırsan. Salam əleykum. Ya indi bir az da müasir örnək, nümunə gətirim. Məsələn, hər paylaşıma, statusa, duruma nə baxan dörsən, nə münasibət bildirən dörsən, təbiət. Amma görsən, nəsə paylaşıb, bir ona münasibət bildirirsən ki, bəlkə səni görə, münasibəti görə o yada düşədə. Yəni, axı 5 gün keçib. Bir münasibət belə, bir qarşı tərəfdən bir qığılcın, məsələn, bir heç yaxınlıq görməyəndə məcbur olub utana-utana deyirsən, bəs ayın biri idi, indi beşidir, belə. İnan, bəzən
O ayə hədis keçmən bilmirəm. Elə hədislər imamlardan gətirirlər. Elə bir ayələr ki, adam bu borcu istəməyə də utanır. Elə qalıb üzrxahlıq da istəyirsən ki, bir bağışla ki, borcu istədim də səndən. Yəni bu günümüz belə hadisələrlə əgər biz qarşılaşmışıqsa, əminəm ki, bundan betərinə siz qarşılaşmışsınız. Yəni bu hadisə. Bəzən görürsən ki, belə insanlar var həyatda. Söz verir, sözünü tutmur, yalan danışır. Uzaqdan səni görəndə yolunu dəyişir, istiqamətin dəyişir. Bəzən o papaqdan, kepkadan elə bilirsənsin, sən deyilsən ha. Amma papağı oxşayır bir-birinə, bir məhlə dalanı sağa sola, Allah bizi o günə salmasın. Amma bu gündə olanlar belə hallarla qarşılaşır. İmam buna deyir ki, Məmun, sənin yanında mən elə bir iş görmüşəmmi ki, səni görəndə qaçmağa vadar olum? Deyir, yox. Deyir, onda bəs niyə qaçmalıyım? Mən elə olduğum yerindeyim. İki, üçüncü deyir, Məmun, mən sənə demək istəməzdim. Sən qəddarsan, zalımsan. Biraz da indi hədisdə bu hissəsi yox, başa düşməyimiz üçün. Demək istəməzdim sən pis adamsan. Bu hədisin bu hissəsi yoxdur. Yəni qəddarsan, zalımsan demək istəməzdim. Amma özün məni vadar eləyirsən ki, mən sənə deyim ki, sən beləsən. Məmun qalır, deyir axı mən sənə demədim mənə zalım deyəsən, qəddar deyəsən. Deyir, xəlifə sağ olsun. Yaxşı insanı görəndə qaçarlar, yoxsa pis insanı? Yaxşı insanı görəndə ona qarşı qaçarlar, ona tərəf qaçarlar. Amma pis insanı görəndə ondan qaçarlar. Məsələn, bir yaşlı, müdrik, xeyirxah, ruhən, mənən, saf, təmiz bir insan görəndə, tələsəndə də, yolun heç or olmayanda da, maşını otuzdurub istəyirsən onu oracan düşürdəsən, onunla biraz həmsöhbət olasan. Amma istəmədiyin bir adam oturanda heç yolun orada olsa ha, yarı yoldan səmtini dəyişirsən, deyirsən məni bağışla, başqa yerə dəyib sonra ora gələcəm. Məsələn, belə hallarla ya küçədə rastlaşanda biraz dala qaba, dükana, marketə istəmirsən ondan həmsöhbət olasan, yol gedəsən. Deyir Məmun, olar ki səni görəndə səndən qaçdılar. Onlar sənin zülmündən Allaha pənah apararaq səndən qaçdılar. Əgər sən yaxşı birisi, xeyirxah, sülhsevər birisi olsaydın, onlar səni görəndə sənə qaçardılar. Deməli sən zalımsan, qəddarsan, qaniçənsən deyə o az yaşlı uşaqlar səni görəndə qaçdılar. Bu sözlər, bu üç cavab, qısaca cavablara qayda, mən ağlımla baxıb görürəm mənim burada olmağımın sənə nə qoşunu maneçilik yoxdur deyə qaçmadım. İkincisi, sənin yanında elə bir əməlim, hərəkətim olmayıb ki, səni görəndə qaçmağa vadar eləsin. Üç də sən zalımsan ki, səndən qaçırlar. Sən mərhəmətli insan olsaydın, lütfükar olsaydın, sənə doğru qaçardılar. Bu üç səbəbə görə mən yerimdən qaçmadım. Bu qalır, deyir, mən əntə, sən kimsən? Kimin oğlusan? Deyir, ənə İbnur Rıza, mən İmam Rıza'nın oğluyum. Bu başa düşür ki, bu nəsil, bu ailə, Əhl-i Beyt əleyhimussalamların kiçikləri elə böyükləri qədər bilər. Bu xanə bir xanədir ki, bunların bəşər ustadı olmayıb. Allah bunların elə fitrətdə, xilqətdə yaradılıb. Deyir, ənə İbnur Rıza. Deyir, keçir, əsəbi halda gəlir, ova çıxırmış. O zaman xəlifələrin, padşahların özlərinin Burat, şahin quşu deyək, ov quşları, insan əməyi bacarmadığı, ovlaya bilmədiyi ovları ovlayarmışlar. Gəlir balaca bir gölməçədən balaca bir balıq ovlayır və bu Məmunun qəzəbinə səbəb olur ki, axı bu quşun missiyası bundan ibarət deyil. Bu böyük ovlar ovlamalıdır. Amma balaca bir balıq ovlayır, gətirir. Fərman verir, göstəriş verir, geri qayıdaq və geri qayıdanda vaxt görünən budur ki, çox çəkmir. Görür həmin bu az yaşlı uşaq
Hələ də elə o məhəllədədir deyək, o küçədədir, o məhəllədədir. İnsan həmişə qisasa meyillidir. Yəni, məqam şərait düşən kimi ona ediləni qarşı tərəfdən qisas almağa çalışır. Baxmayaraq xəlifədir, amma o 7 yaşlı uşağın imamın cavabı bunu sarsıdıb deyə və sonda soruşub kimsən mən imamın oğluyam cavabından deyir ki, mən bu balaca balığı alacam əlimin içərisinə ovcuma, soruşacam ki, əlimdə ovcumda nə var? Bu deyə bilməz, siz ucadan bir qəhqəhə çəkib gülərsiniz, cavaba cavab da, yəni gedərkən o belə, mən də onu bu cür. Yaxınlaşanda, imamdan soruşanda fəqala Əbu Cəfər. Əbu Cəfər imamın qeyd etdiyi künyəsidir. İmam Məhəmməd Təqi əleyhissalam cavabında buyurur ki, o ovcunda əlində tutaraq deyirdi, görüm əlimdə nə var? Buyurur, İnnallaha Teala xələqə biməşiyyətihi fi bahri qudrətihi səməkən siğarən tasiduhu buratul muluq. Allah öz qüdrəti ilə balaca bir gölməçədə balaca bir balıq yaradıb ki, onu yalnız padişahların ov quşları ovlayar. Hadisəni olduğu kimi imam dedikdə, deyir, Əntə İbn-i Rıza həqqən. Sən doğrudan da elə imam, əvvəl sanki biraz şək şübhə ilə belə tam inamla olmasa da, amma bu hadisədən sonra deyir, Əntə İbn-i Rıza həqqən. Sən doğrudan da elə imam Rızanın oğlusan. Zaman keçir, imamın bu fəsahət bəlağətini görən məmun əleyhillərinə və əzab, zamanla öz qızı Ümmü Fəzli İmam Mühəmməd Təqi əleyhissalamla izdivac etdirməyə və orada neçə səbəb var idi. Səbəblərdən biri bu idi ki, ona hörmət eləyirdi və övladını da, qızını da onunla evləndirməkdə məqsədlərdən biri də bu idi ki, cəmaat arasında ki, o yayılmışdı və bilənlər bilirdi ki, İmam Rızanı məmun əleyhillərin əvvəl əzab zəhərləyib. Bu fikir onların beynindən götürülsün ki, atasını zəhərlədiyini, övladını niyə yanına gətirsin? Əgər ona kin küdurəti varsa, heç övladına da bu yaxınlığı göstərməz. Övladını yanına gətirməklə insanların şuurunda, təfəkküründəki bu ittihamı sanki bu töhməti özündən uzaqlaşdırmaq üçün edirdi və zamanla İmam Məhəmməd Təqi əleyhissalamın şanı, şöhrəti, elmi, fəsahət və bəlağəti yayılır və həmin dövrdə artıq Qazilər Şurası, Qazilqüzat, Yəhya ibn Əksəm, Əksəm oğlu Yəhya adında birisi var idi. Bunlar arasında belə bir söz yaranır ki, bu bunun elminə görə deyil, bunu elə insanlar arasında məmun İmam Rızanın qətilini gizlətmək üçün, örtbasdır eləmək üçün hörmət edir. Bu xəbər məmuna çatanda, çünki onun az yaşlı vaxtında onun bəlağətinə bu şahid olmuşdu. Məclis təşkil edir və orada deyir ki, bir sual siz verərsiniz, bir sual da imam sizə verər. Hadisə uzundur, mən elə bir hissəsini deyib yekunlaşdıram. Deməli, İmam Mühəmməd Təqi əleyhissalam deyir ki, birinci siz sual verin. Məclis qurublar, İmam məclisə daxil olanda məmun əleyhillərinə əvvəl əzab yerin yanında yer verir, yer ayırır, oturur və öz aralarında deyirlər, bizim içərimizdə ən savadlı, ən elmli, bilikli Yəhya ibn Əksəmdir deyə elə sualı sən verginə. Bizim içimizdə biləndərimiz, başçımız sənsən, Qazilər Şurasının sədri. Deyir mənə, de görüm, bir nəfər həccə gedir. Allah həccdə olanlarımızın artıq 2 gündür həcc səfəri başlayıb. Elə bugün də, dünən də, elə bir neçə gün ki reislər davam edir. Allah orada olan həmvətənlərimizin və dünyanın müxtəlif qütblərindən, bütün yerlərindən gələn
Müsəlmanların Allah ziyarətlərini qəbul eləsin və getməyib arzusunda olanlara Allah o adi müqəddəs Beytullahı ziyarət etməyi nəsib eləsin. Burada olan hacılarımız, əzizlərimiz, bizi izləyən canlı vasitəsilə olanlar bilir, həcdə ehram halında bizim adi halda halal olan təqribən 30-a yaxın, 25 deyən də var, 27 də, yəni təqribən 30-a yaxın əməl var ki, adi halda icazəlidir, amma ehram halında icazəli deyil. Onlar edilərsə, onun üçün xüsusi vergilər, kəffarələr gəlir insanın boynuna. Əlbəttə, 30-unu da saymağa nə vaxtımız yox, mövzu da o deyil, amma onlardan biri də ovovlamaqdır. Adi halda insan ovovlaya bilər, günah deyil. Amma Allah Qur'an-ı Kərimdə Məkkəni Bələdül Əmin, əmniyyətli şəhər adlandırır. İndi qarşıdan məhərrəmli ay gəlir, İmam Hüseyn əleyhissalam Məkkədiydi. Əmsi oğlu Müslümümlə Əqilin şəhadət xəbərini alanda Məkkəni tərk edir. Əgər o müəyyən güc toplamaq fikrində niyyətində olsaydı, elə Məkkədəkiləri təbliğat edib öz tərəfinə. Amma dedi Allah Məkkəni Əmin şəhəri, Məkkəni tərk edir ki, Məkkədə qan tökülməsin, dava-dalaş olmasın. Deməli, ovovlamaq ehram halında kəffariyə səbəb olan əməllərdəndir. Bu sual verir imama ki, əgər bir nəfər ehram halında ovovlasa, hökmü nədir? Nə etməlidir? Kəffarı olaraq nə verməlidir? Nə kəsməlidir? Adətən suala bir və ya iki cavab olar. İmam əleyhissalam başlayır cavab verməyə. Fəqalə Əbu Cəfər, elmin sözün həqiqi mənasında zənginliyinə bax, dəryanın dibi dərinliyi görsənməyən bir zəngin elm dəryasına diqqət edək. Fəqalə Əbu Cəfər əleyhissalam, İmam Mühəmməd Təqi, İmam Cavad əleyhissalam dedi. De görüm, qətələ fi hillin əv fi hərəm. Kəbədə olanlar bilir, olmayanlar da belə izləyiblər, video çarxlardan əminəm ki, şahiddilər. Kəbənin bir içərisi var, o təvaf edilən yer. Bir də ondan kənar var. Yəni, belə deyir də, bir məscidin içərisi, bir də həyəti çölü. Deyir, de görüm, həmin o təvaf edilən yer hərəm ki sayılır. Hərəmdə bu işi görübsə, bir cavabı var. Əgər hərəmdən çıxıb kənardadır, amma hələ ehramdadır. Yəni, ehramdan çıxmayıb, amma hərəmdən kənardadır. Çıxıb, bir cavabı var. Yəni, hərəmin içərisində, hərəm sayılan yerdə ovovlayıbsa, bir cavab verirəm. Əgər hərəmdən kənardadırsa, bir cavab verirəm. Alimən kanə əv cahilən. De görüm, bu ovu ovlayan bilirdi, ehram halında ov ovlamaq olmaz. Ona bir cavab verirəm. Əgər bilmirdi, elə bilir ki, ehram adi hal. Adi halda ov ovlaya bilər, elə ehramda da ovlaya bilər. Hökmün bilmirdisə, ona da bir cavab verirəm. Qətələ amdən əv səhvən. De görüm, bilərəkdən ov ovlayıb, yoxsa səhvən. Yəni, bilir ki, məsələn, bunu vursa öləcək. Və yaxud da bilir ki, məsələn, ov ovlamaq olmaz, amma vurur. Bir də var, o ölüm nöqtələri var da. Məsələn, yerdən daşı götürüb atanda və yaxud elə bir şey atırmış ki, quş oradan kənarlaşsın, uçsun, dəyir elə orada da ölür. Yəni, bir dəfə qəsdən bu ovu həyata keçirir, bəzən ola bilər bilməyərəkdən. Deyir, de görüm, qəsdən bu işi görürsə, bir cavabı var. Əgər bilməyərəkdən eləyirsə, səhvən olursa, bir cavabı var. De görüm, hürrən kanə əv abdən, bu işi görən azad, hür bir insandır, yoxsa qul, axı qulun əlində nə var, hamısı ağıya məxsusdur da. Yəni, kəffarələrdə azad insanla qulun fərqi var verməkdə. Azad insan bu işi görübsə, bir cavabı var. Qul bu işi görübsə, bir cavabı var. Səğirən kanə əv kəbirən. De görüm, bu işi görən həddi təklifə çatıb yoxsa yox. Bir dəfə ola bilər,
yaşlı başlı bir adamdır. Bir dəfə də ola bilər ki, ata həccə gedəndə az yaşlı uşağını götürüb, uşaq bu işi görüb. Yəni, təklif həddinə çatan insan bu işi görübsə, ovlayıbsə, ona bir cavab verirəm. Mükəlləf deyil, həddi təklifə çatmayıbsa, ona bir cavab verirəm. Mübtədiən bil feil əv muidən. De görüm, ömründə birinci dəfə idi ovlayırdı, yoxsa peşəkar mahir ovçu. Axı, peşəkar mahir ovçu bilir ki, bu atışda bu ölə bilər, yoxsa yox. Yəni, yaş, təcrübə, peşəkarlıq buna əsas verir. Deyir, əgər peşəkar bir ovçudursa, bu işi görübsə, onun bir cavabı var. Yox, əgər birinci dəfədə heç bilmir ki, bu udar, bu zərbə onu öldürə bilər, onun bir cavabı var. De görüm, minəzzavadi tərəfani seyd ov min qeyriha, yətiru fil arz əfissəma, yerdə gəzən quşdursa, bir cavab verirəm. Əgər göydə uçan quşu ovlayıbsa, çünki yerlə göyün fərqi var. Və digər tərəfdən, deyir, de görüm, min siqari seyd ov min kibariha, ovladığı quş balaca quş sinifinə daxildir, yoxsa böyük. Balaca böyüklük göyərçinlə ölçülür. Yəni, şəriətdə, qaydada, hökmlərdə, kəffarənin verilməsində. Əgər göyərçindən balaca həcmə malik olan quşlardırsa, o kiçik quşlar sinifinə mənsubdur. Əgər həcmcə göyərçindən böyükdürsə, böyük quş ov sinifinə daxil. Deyir, de görüm, o bir dəfə ovlayan özü balaca böyük ola bilər, bir dəfə ovladığı quş balaca. Əgər göyərçindən kiçik həcmə malik olan quş sinifinə mənsubdursa, daxildirsə, ona bir cavab verirəm. Ondan böyükdürsə, bir cavab verirəm. Musirrən alə ma fəələhu abbadiyən. Bizdə də cinayət məcəllələrində bu şeylər var. Məsələn, bir dəfə bir adam bir cinayəti törədir, gedir könüllü təslim olur və günahını da itiraf edir. Amma bir də var, gizlənir günlərlə, nə bilim, aylarla, illərlə sonda tapırlar. Yəni, cinayət məcəlləsinə görə təbii ki, olar fərqli-fərqli. Deyir, de görüm, bu etdiyi səhvə görə peşmançılıq hissi keçirir, bir cavab verirəm. Yox, adam deyir ki, eləmişəm, yaxşı eləmişəm, ovlamışam, billə mehramda ovlamaq olmaz, amma ovlamışam, cərməsi nədir deyim, mən onu deyirəm. Əgər etdiyi işdən peşmansa, bir cavab verirəm. Yox, israr edirsə, bir cavab verirəm. Leylən kanə qətluhu ovnaharən. De görüm, bu ovu ovlayanda gecə idisə, o görmə məhdudiyyəti var. Bizdə də yol avtoqəza cinayət hadisələrində o havanın dumanlı olması, qaranlıq olması bunlar müəyyən maddələrə görə dəyişikliyə səbəb olur. De görüm, əgər gecə vaxtı bunu ovlayıbsa, bir cavab verirəm. Günün günorta çağı ovlayıbsa, bir cavab verirəm. Sayır-sayır, ihramuhu, ihramu, umra, o ihramu həd. Böyük həcci yerinə yetirərkən, mövsümü həccdə, indi qarşıdan gəlir qurbanlıqda, o həcci yetirərkən bu işi görübsə, bir cavab verirəm. Ümrə kiçik həccə deyirlər. Kiçik həcci yer, əl qissə, əl qərəz, Tuhaful Uğulda və digər kitablarda bu daha geniş yazılır ki, İmam əleyhissalam deyir, de görüm, belədirsə bir cavab verirəm, belədirsə bir başqa cür cavab. Bunları eşidəndən sonra hələ bunların özlərini bunlar eşitməmişdi, qalmışdı bunun cavabları. Bunlar imamın o bəlağət və fəsahətinin qarşısında donub qalaraq, məmun əleyhillərinə vəl əzab orada olanlara deyir ki, ərəftum əl-anma kuntum tunkirunəhu. İndi tanıdınız mı bunu? Halbuki bu məsələyə qədər bunun fəzil və elmini inkar eləyirdiniz. Mən bunun elminə görə yox, başqa səbəblərə görə buna hörmət edirəm. Hadisənin davamı da var, amma vaxtımız biraz uzundur. Və bir sözlə belə fəsahət və bəlağət sahibi olan imamımızı, onun şanı, şöhrəti, elmi Əbbasi xəlifələri tərəfindən
Məmun əleyhillənə vəl əzabın qardaşı Möhtəsimə Əbbasinin xilafəti dövründə onu həzm eləyə bilmədiklərindən, onu qəbul edə bilmədiklərindən elə Məmunun qızı, imamın öz həyat yoldaşı Ümmü Fəzlin vasitəsilə xörəyinə və ya üzüm zəhəri vasitəsilə Həzrəti 25 yaşında şəhadət məqamına yetirirlər. Allah dünyada İmam Cavad əleyhissalamın ziyarətini bizə nəsib eləsin. Qəbri şərifi babası 7-ci imamımız İmam Musi Kazimin yanındadır. Kazimin ziyarəti deyirlər elə Bağdatda. Bəli, iki imamımız orada yanaşır bir qübbənin altında baba və nəvə olaraq bir yerdədilər. Allahdan diləyək, Allah bizi Quran və Əhl-i Beytin yolunda sabit qədəmlərdən qərar versin. Və son olaraq imamın bir kəlamı ilə sözümün əvvəlində dediyi bir kəlamla sözümü bitirirəm. Həzrət buyurur, La təkun vəliyyən fil alaniyyə və aduvvən ləhu fissir. Sözümü elə bu sözlə başlamışdım və bu sözlə də bitirirəm. İmam əleyhissalam buyurur ki, olmayın o kəslər kimi cəmaat arasında, cəmaatin içində özü Allah dostu kimi tanıdasan. Amma dalda da şeytanla dostluq, yoldaşlıq eləyəsən. Yəni, əgər üzdə özü, əgər insanlara Allah dostu kimi tanıdırsansa, tək olanda da, cəmaat olmayan yerdə də özü ilə Allah dostu kimi apar. Olma o şəxslərdən, o kəslərdən ki, cəmaat arasında, aşkarda özü Allahın dostu, amma təkliyə düşəndə şəhvani hisslərin qarşısında, nəfsin qarşısında aciz qalaraq elə şeytanla dostluq. Deyir, belə olanda sən onda şeytana lənət oxuma. O dilə gəlib deyər ki, gizlində mənlə dostluq eləyib, cəmaat arasında özü mənə pis kimi göstərməyə çalışırsan, amma elə sən mənim dostumsan, mənlə dostluq, yoldaşlıq eləyirsən. Allah bizi belə iki üzlülərdən cəmaat arasında bir cür, amma dalda da təklikdə olanda başqa cür olanlardan qərar verməsin. İlahi pərvərdigara səni anda veririk öz izzət və cəlalına, izzət və hörmətimizi əlimizdən alma günə. Allahım dini İslama qüvvət ver günə. Dinin düşmənlərini məhvü nabud et günə. Allahım şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbrə əyyubi kəramət elə. Qazilərimizə acil şifa inayət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Allahım bu günlərdə və bundan sonra ali məktəbə imtihan verən övladlarımız, oğul və qızlarımız, qardaşlarımız, atalar, analar, babalar dua etmələrini, gözəl nəticə ilə imtihandan, sınaqdan yaxşı çıxmalarını istəyirlər. Allahım, onları xalqımıza, millətimizə, ailələrinə, doğmalarına fayda verəcək vətəndaşlardan qərar verginə. Heç kimi məyus etməkinə. Allahım, dərdi bilinən, bilinməyən xəstələrimizə acil şifa inayət elə. Övladı olmayanlara oğul qız fərq eləməz gözəl pay verginə. Allahım, zamanında cümələr bizimlə bir arada olan dostlar, qardaşlar olub, amma bugün bizimlə bir arada deyillər. Onların ruhlarını biz tərəfdən şad qərar verginə. Onların məkanlarını cənnətlə müjdələginə. Zəmanə imamımızın zuhurunun təcilində Allahım o günü görməyi bizlərə nəsib etginə. Etdiyimiz duaların qəbuluna Peyğəmbər alı Peyğəmbərə üç ucalı ali sələvası çıxırlar.